Salam hörmətli izləyicilərimiz, bu günləri sizə Xırdalanda, düz mərkəzdə, Təzə Bazarın yanında yeni KFC, McDonald's açılan ərazidə əla təmirli 3 otaqlı mənzil təqdim eləməyə gəlmişik. Mənzilimizin ümumi sahəsi 80 kvadratdır. Mənzilimiz kupçalı mənzildir və orta mərtəbədə yerləşir. Ən çox satılan mərtəbələrdir. 7-ci mərtəbəsində yerləşir. Novostroykanın binanın qəşəng 3 ədəd sürətli lifti var. Hal-hazırda ikinci otağı görürsünüz. Bu otaq, hörmətli izləyicilərimiz, pəncərəlidir. Gün görən mənzildir. Polu görsəniz palıd parketdir. Palıd parketlər, hörmətli izləyicilərimiz, bahalıdır. Bu da görürəm ki, bahalı sortdandır. Qiymətlər 1 kvadratı 80 manatdan başlayır bazarda. Ən çox təmirdə pul ona gedir deyim sizə. Bu isə hazır qəşəng. Özdə heç yeri də defektli falan deyil. Görürsünüz çıxışı balkona. Gördüyünüz kimi belə gözəl mətbəxi var. Pəncərəli və 2-dən 3-ə düzəlmədir. Hal-hazırda bazarda olan, münasib qiyməti olan mənzillərdən biridir. Əla bir proyekti var. 134 min manat qiymət təyin olunub. Sizə göstərirəm yataq otağını. Adətən evlər düzəlmə olanda hansısa balaca bir otaq çox kiçik düşür, uşaq otağı. Bu isə sizə deyim, bütün otaqlar çox böyükdür. Giriş qapısını görürsünüz. Hələ dəhlizin ölçüsünə baxın. Giriş qapısını girəndə gördüyünüz bu hissədə şkaf üçün nəzərdə tutulub. Kollektorların da yerini görürsünüz. Hamam otaqlarını göstərim. Hamısı ayrı-ayrıdır. Bu birinci hamam otağıdır. Bu isə bizim ikinci hamam otağımızdır. Aksesuarlar qoyulmayıb, hələ ki belə vəziyyətdə satılır. 134 min manat, orta mərtəbə. Demək olar ki, hörmətli izləyicilərimiz, bu evə girəndə heç bir minus mən burada tapmadım. İnşallah siz də taparsınız. Əgər belə qəşəng mənzil tapmaq istəyirsinizsə, gəlin baxın. Bu mənzil deyim ki, satışda çox qalmayacaq. İnşallah bir 10 gündən çox qalmaz. 134 min manat. Gəlin baxın, like qoymağı unutmayın. Bugünə bu qədər, sağ olun.